Salam uşaqlar, hər vaxtınız xeyir. Bu gün sizə izah edəcəyim mövzu bir məçhulu tənişərlə məsələlər mövzusunun Biyer teoremi və onun tərsi olan teoremdir. Gəlin birinci Biyer teoremi ilə tanış olaq. Biyer teoremi hansı tənişdə ödənilir? Biyer teoremi çevrilmiş kvadrat tənişdə ödənilir. X kvadratı üstə gəlinsin PX üstə gəlinsin Q bərabərdir 0. Burada P tənliyin köklərinin cəmi, Q isə köklərinin hasilidir. Cəm dedikdə P, yəni X-in yanında duran həddə bərabərdir. Hasil dedikdə isə sərbəst həddən söhbət gedir. Tənliyin köklərinin cəmi, əç işarə ilə P-yə, yəni burada mənfi P, köklərinin hasili isə Q-yə bərabərdir. X2 vurulsun X1 bərabərdir Q-yə. Əgər bizim tənliyimiz çevrilmiş kvadrat tənlik olmazsa, bunu necə həll edirik? Biyer teoremini həll etmək üçün tənliyin hər bir həddini A-ya bölməliyik. Bölüb, buradan biz çevrilmiş kvadrat tənlik alırıq. Buradan A-nı A-ya böləndə x kvadratı üstə gəlinsin, B bölünsün A. X üstə gəlinsin, S bölünsün A bərabər 0-a. Burada B bölünsün A P-yə, S bölünsün A isə Q-yə bərabər olur. Biz bununla da çevrilmiş kvadrat tənliyi alıb, Biyer teoreminə görə misalımızı həll edə bilərik. Gəlin baxaq testimizə. Testin birinci sualı belədir. X kvadratı üstə gəlinsin, 4X bərabərdir 0. Tənliyinin kökləri cəmini tapın. Tənliyin köklərinin cəmi biz bilirik ki, x1 üstə gəlsin, x2 mənfi p-yə bərabərdir. P nəyin yanında durur? X-in yanında durur. Onda mənfi 4. Deməli, birinci sualımızda düzgün cavab B variantıdır. Sual 2-yə baxaq. İkinci sualımız belədir. 3x kvadratı çıxılsın 15 bərabərdir 0. Bunu bölmədən də edə bilərəm. Gəlin bunu çevrilmiş kvadrat tənliyə çevirmək üçün hər tərəfin, yəni bunların hamısını 3-ə bölək. Burada edir x kvadratı çıxılsın 5 bərabərdir 0. Bizə nə deyir? Köklərinin cəmini tapın. Biz bilirik ki, burada tənliyin köklərinin cəmi yoxdur. Niyə? Çünki cəminin olması üçün yanında x olmalıdır. Onda x1 üstə gəlsin x2 bərabərdir 0-a. İkinci sualda düzgün cavabımız Y variantıdır. Sual 3-ə baxaq. Üçüncü sualımız nədir? Üçüncü sualımız belədir. X çıxılsın 3, mürtəzə kvadratı üstə gəlinsin 6x bərabərdir 10-a. Tənliyinin kökləri cəmini tapın. Birinci bu tənliyi müxtəsər vurma düsturuna görə açırıq. Birincinin kvadratı çıxılsın. Birincinin ikinciyə vurma hasilinin iki misli üstə gəlinsin. İkincinin kvadratı üstə gəlinsin. 6x bərabərdir 10. Mənfi 6x-nə müsbət 6x islah oldu. Bizə qaldı x kvadratı üstə gəlinsin. 9. Onu da keçirik bu tərəfə. Bərabərdir 0. X kvadratı çıxılsın 1 bərabərdir 0-a. İndi bizdən nə soruşur? Tənliyin köklərinin cəmini tapın. Yenə tənliyin köklərinin cəminə baxırıq. Yanında x olan hədd yoxdur. Ona görə tənliyin köklərinin cəmi yenə 0-a bərabərdir. Üçüncü sualda düzgün variantımız C variantıdır. Sual 4-ə baxın. 4-də 3 ilə eyni qaydada yazmıram. 5-ci misala baxaq. 5-ci misalımız belədir. X kvadratı çıxılsın 6x. Üstə gəlsin 8 bərabərdir 0. Tənliyinin kökləri hasilini tapın. Burada tənliyin köklərinin hasili hansı həddə bərabərdir? Əlbəttə ki, köklərinin hasili sərbəst həddə bərabərdir. Burada x1 vurulsun x2 bərabərdir 8. 5-ci misalda düzgün variantımız B variantıdır. 6-cı sualda köklərinin cəmini soruşur. 6-cı sualımız belədir. 2x kvadratı
Üstə gəlinsin 4 ikiz çıxılsın 5 bərabərdir 0. Birinci biz bunu çevrilmiş kvadrat tənli şəklinə salırıq. Buna görə bunların hamısını 2-yə bölürük. Bir də aşağıdan köçürmədim misal uşaqlar. 2-yə böləndə x kvadratı üstə gəlinsin 2x çıxılsın 2 tam onda 5 bərabərdir 0. x1 üstə gəlinsin x2 bərabərdir mənfi 2. x1 vurulsun x2 bərabərdir mənfi 2 tam onda 5. Baxaq bizdən nəyi istəyir? Köçlərinin cəmini istəyir. Köçlərinin cəmi nəyə bərabərdir? Mənfi 2-yə bərabərdir. Deməli 6-cı sualımızın düzgün variantı C variantıdır. Misal nömrə 7. 7 ilə 6 yenə eynidir. Ona görə 8 nömrəli misalı yazım. 8 nömrəli misalımız belədir. İkiz vurulsun, ikiz çıxılsın 5. Bərabərdir mənfi 4. Tənliyinin kökləri cəmini tapın. Yenə buradan birinci biz vurub aşmalıyıq. X kvadratı çıxılsın 5x bərabərdir mənfi 4. X kvadratı çıxılsın 5x 4-ü gətirirəm bu tərəfə. Bərabərdir 0. Köklərinin cəmini soruşur bizdən. Köklərinin cəmi x1 üstə gəlinsin x2 bərabərdir müsbət 5-ə. 8-ci sualda düzgün variantımız Y variantıdır. 9-cu suala baxım. 9 ilə 8 eyni qayda olduğuna görə yazmıram. 10 nömrəli misala baxaq. 10-cu misalımız belədir. X1 və X2. Ədədləri üçün X kvadratı çıxılsın 4 ikiz çıxılsın 2 bərabərdir 0. Tənliyinin kökləri x2 çıxılsın, x2'nin kvadratı məxrəcdə x1 üstə gəlinsin, x2 bərabərdir. Bizdən bu ifadənin qiymətini tapmağı soruşur. Biz buranı sadələşdirək. Buranı sadələşdirmək üçün biz bilirik ki, bu hissəni buna çarpaz vururuq. Niyə? Çünki bunun məxrəci 1-dir. X1 üstə gəlinsin, x2. Bura vuranda edir, x2 vurulsun, x1 üstə gəlinsin, x2-yə. Mürtəzəni bağlayıram, çıxılsın, x2-yə. Bərabərdir. X1 üstə gəlinsin, x2. Vurub açıram, x2 vurulsun, x1, x2-nin kvadratına çıxılsın. Buradan da x2 var. Düzdür. Buradan da x2-imiz var. X2-ni də olduğu kimi yazıram. Bərabərdir. Surətə diqqətlə baxıram. Surətdə nəyi sadələşdirə bilərəm? Misalın özünü köçürəndə uşaqlar, biz burada x2-nin kvadratını yazmamışıq. Misalın özündə burada x2-nin kvadratı var. Aha, köçürən zaman x2-nin kvadratını yazmamışıq. x2-nin kvadratı ilə bu əks bir hədlər olduğuna görə bunlar sıfıra bərabər oldu. Bizə surətdə qaldı x2 vurulsun x1, məxrəcdə x1 üstə gəlsin x2-yə. Belə bir sadə ifadə aldıq. Bu misalımızın bizim verilmiş forması idi. Buradan x1 üstə gəlsin x2 nəyə bərabər idi? 4-ə bərabər idi. X1 vurulsun x2 nəyə bərabər idi? Mənfi 2-yə bərabər idi. Gətirib burada yerlərinə yazırıq. X2 vurulsun x1-in yerinə mənfi 2-dir. X1 üstə gəlsin, X2-nin yerinə isə 4-dür. O da bərabərdir, mənfi 2-də 1. O da bərabərdir, mənfi 0 tam onda 5. 2-də 1 nəndir mi, yoxsa 0 onda 5 nəndir mi? 0 onda 5 nəndir, Y variantı. Düzgün variantımız Y variantıdır. Misal nömrə 11-ə baxım. 11 eyni qaydadır. Ona görə yazmıram. 12-ci sualı yazaq.
13-ci sualımız belədir. X kvadratı çıxılsın 4 ikiz üstə gəlinsin. Q bərabərdir 0. Tənliyinin köklərinin fərqi 2-dir. Q-nü tapın. Əgər burada tənliyin köklərinin fərqi 2-dirsə, köklərinin cəmi isə 4-ə bərabərdir. Bunu tətbiq edərək biz misalı həll edək. X 1 üstə gəlinsin. X 2 bərabərdir 4. Düzdür. X 1 vurulsun. X 2 bərabərdir 2-yə. Deyir ki, köklərinin fərqi 2-dir. Onda X 1 çıxılsın. X 2 bərabərdir 2-yə. Bunu sistem tənlik kimi yazaq. Tərəf-tərəfə toplasaq, X 2-lər gedər. Bizə nə qalar? 2, 2, 1 bərabərdir. 6 ilə 2, 4 ilə 2-ni topladım. 6, 2, 1 bərabərdir. 6-nı da 2-yə böldüm. 3 alındı. X 1-im oldu 3. Düzdür. X 2-ni tapım. İstəsən burada, istəsən burada yerinə yazıb tapa bilərəm. X 1-in yerinə 3 yazsam, üstə gəl. X 2 bərabərdir 4. X 2 də bərabərdir 1-ə. Deməli, X 1-imiz 3, X 2-miz 1. Q nəyə bərabərdir? X 1 vurulsun X 2-yə. 1 vurulsun 3, o da bərabərdir 3. Q-nün qiyməti 3-ə bərabərdir. 12-ci sualda düzgün variantımız D variantıdır. 13-cü suala baxın, bu da onun ilə eyni qaydadır, yazmıram. 14-cü sualı yazaq. Sual 14. Aha, sual belədir. X kvadratı çıxılsın 13 x çıxılsın q bərabərdir 0. Baxın, düz köçürdükmü? X kvadratı çıxılsın 13 x çıxılsın q bərabərdir 0. Tənliyinin köklərindən biri o birindən 5 vahid böyükdür. Q-nü tapın. Biz bilirik ki, tənliyin kökləri x1 və x2-dir. 1-i, nəsə bilmirəm neçədir. Hər hansı bir hərflə işarə edirəm. Olsun A. 1-i A-dır. Digəri deyir bundan 5 vahid böyükdür. A üstə gəlinsin 5-dir. Bizdən də soruşur Q-nün tapılmasını. Tənliyin köklərinin cəmi bu düsturdan baxaq görək nəyə bərabərdir? X1 üstə gəlinsin X2 bərabərdir 13-ə deyilmi? 13-dür, düzdür. İndi burada X1-in yerinə qiymət yazıram. X2-nin qiymətini yazıb mən A-nı tapıram. Sonra isə Q-nü asanlıqla tapa bilərik. X1-in yerinə nə yazım? A üstə gəlinsin. X2-nin yerinə nə yazım? A üstə gəlinsin 5 bərabərdir 13-ə. 2A üstə gəlinsin 5 bərabərdir 13. 2A da bərabərdir 8-ə. A da bərabərdir 8-i 2-yə böldüm 4. Bu mənim oldu X birimin qiyməti. X birimin qiyməti oldu 4. Niyə? Çünki A-ya 4 aldım. X 2-min qiyməti isə olasıdır 9. X 1 bərabərdir 4 və A-nın yerinə 4 qoyub 5 ilə toplayıram. X 2 isə bərabərdir 4 üstə gəl 5, 9-a bərabərdir. İndi bizdən soruşur ki, Q nəyə bərabərdir? Q burada mənfidir. Onda yazıram, mənfi Q bərabərdir X 1 vurulsun X 2-yə. X 1-in yerinə 4 vurulsun 9 bərabərdir. 36 edir mi? Burada Q mənfidir axı. Bu da mənfi 36-ya. Deməli, 14-cü sualda düzgün variantımız C variantıdır. 15-ci suala baxım. Bu da eyni qaydadır uşaqlar, ona görə bunu da yazmıram. Növbəti sualımız isə 16-cı sualdır. Birazca fərqlidir, çox da fərqli deyil. Əslində, çox da sadə misaldır. 16. 16-cı sualımız belədir. X1 və X2 ədədləri üçün X kvadratı çıxılsın
7 ikiz üstə gəlinsin 12 bərabərdir 0. Tənliyinin kökləri olarsa x1 vurulsun x2 vurulsun x1 üstə gəlinsin x2 bərabərdir ifadəsinin qiymətini tapın. Biz buradan x1-in x2-nin qiymətlərini tapırıq. Baxın x1 üstə gəlinsin x2 nəyə bərabərdir? 7-yə. X1 vurulsun x2 nəyə bərabərdir? 12-yə. Hərəsinin qiymətini öz yerinə qoyub misalımızı asanlıqla tapırıq. X1 vurulsun x2-nin yerinə yazdım 12. Vurulsun x1 üstə gəlinsin x2-nin yerinə nə yazdım? 7. Bərabərdir 84-ə. 16-da düzgün variantımız C variantıdır. 17-ci suala baxım, o da eyni qaydadırsa yazmıram. Aha, bu da eyni qaydadır. 18-ci misalı yazaq. 18. X kvadratı çıxılsın 6x üstə gəlsin q bərabərdir 0. Tənliyinin kökləri x1 və x2-dir. X1 bərabərdir 3 bölünsün x2-yə. Bizdən q-nü soruşur. Q nəyə bərabərdir? X1 vurulsun x2-yə. Buradan çarpaz vursam x1 vurulsun x2 3-ə bərabər deyilmi? X1 vurulsun x2 də q-yə bərabər deyilmi? Onda q-nün qiyməti 3-dür. 18-ci sualda düzgün variantımız D variantıdır. 19-cu suala baxaq. 19 da eynən 18 kimidir. 20-ci sualda nədir? Tənlikdən hansı kökləri müxtəlif işarəlidir? Müxtəlif işarəli olması üçün uşaqlar görüm sizə göstərə bilirəm mi? Göstərə bilmədim. Yox. Görünmədi. Özüm yazdım bura. Sizə də izah edim. Müxtəlif işarəli olması üçün burada hasili həmişə x kvadratı çıxılsın 5x üstə gəlinsin 2 bərabərdir 0. Buradan bizə deyir ki, bunların işarəli müxtəlif işarəlidir mi? Ha, müxtəlif işarəli olduğunu bilmək üçün buradakı hasilin işarəsi mənfi olmalıdır. Əgər hansı misaldakı buradakı sərbəst həddin işarəsi mənfidirsə, deməli bunlar müxtəlif işarəlidir. Çünki biz bilirik ki, əgər ədədlərin hər ikisi mənfi və yaxud da hər ikisi müsbət olsa da, hasil yenə müsbət olasıdır. Deməli, müxtəlif işarəli olan bir müxtəlif işarəli deyil, eyni işarəlidir, çünki müsbətdir. Üçüncüsü belədir, x kvadratı çıxılsın 5, x çıxılsın 7. Bərabərdir 0. Bax, bu müxtəlif işarəlidir. Niyə? Hasil mənfidir. Əgər eyni işarəli olsaydı, hasil müsbət olardı. Mənfi olduğunu, bax, mənfi olduğunu, mənfi, biri də müsbət olduğunu hardan bilim? Məsələn, biri mənfi 7-dir, biri müsbət 1-dir. Çünki mənfi 7-ni müsbət 1-ə vuranda mənfi 7-dir. Ancaq burada hər ikisi mənfi olsaydı, mənim hasilim müsbət olardı. Deməli, müxtəlif işarəli olanmasını bilmək üçün biz hasilin işarəsinə baxmalıyıq. Hasil müsbətdirsə, deməli, bunlar eyni işarəlidir. Hasil mənfidirsə, deməli, bunlar müxtəlif işarəlidir. Hələ ki, bu mənfi olduğuna görə biri budur bizim axtardığımız. O birisi bunun altındakı belədir. 2x çıxılsın 9 bərabər 0. Bax, burada da hasil mənfidir. Ona görə bizim axtardığımız biri də budur. Hansı oldu? 3 və 5 düzgün variant 20-ci sualda Y variantıdır. Y variantı. 21-ci sualda eyni qaydadır. 22-ci sualımıza baxaq. 22-ci sualda deyir ki, hansı tənliyin hər iki kökü mənfidir? Hansı tənliyin hər iki kökü mənfi olduğunu bilmək üçün biz yenə dedik ki, köklərin hər ikisinin mənfi olduğunu bilmək üçün hasil müsbət olmalıdır. Birincisi belədir. X kvadratı çıxılsın 999 x çıxılsın 1 bərabərdir 0. Burada hər iki kökü mənfi olmaz. Mənfi olsaydı bu müsbət olardı. Bu olmaz.
Sonra ikincisi belədir. X kvadrat üstəgəl 999 X üstəgəl 1 bərabər 0. Aha, deməli bu mənfidir. İki tane mənfini bir-birinə vurub müsbət alıblar. Yalnız 2D variantı bizim axtardığımız variantdır. 23-cü suala baxaq. 23-cü sualımız belədir. 2x kvadratı 2x kvadratı üstə gəlsin 5x çıxılsın 4 bərabərdir 0. Tənliyinin kökləri x1 və x2 olarsa x1 üstə gəlsin x2 məxrəcdə x1 vurulsun x2 hesablayın deyib. Birinci biz burada çevrilmiş kvadrat tənlik halına salmaq üçün bunları 2-yə bölməliyik. Düzdür. 2-yə böləndə burada nə edir? X kvadratı üstə gəlinsin. 2 tam onda 5 x çıxılsın 2. Düzdür. Bunları 2-yə böldüm. X1 üstə gəlinsin. X2 bərabərdir. Mənfi 2 tam onda 5. Ortadakını əks işarə ilə. X1 vurulsun. X2 bərabərdir. Mənfi 2-yə. Gətirib buradan yerinə yazıram. X1-i X2-nin yerinə. Mənfi 2 tam onda 5. X1 ilə X2-nin yerinə mənfi 2-ni yazıram. Böləndə hər ikisi mənfi olduğuna görə müsbət 1 tam 25. 23-də düzgün variantımız B variantıdır. 24-cü sualda eyni qaydada yazmıram. 25-ci suala baxaq. 25. Sual belədir. X üstə gəlinsin 2. X üstə gəlinsin 4. Bərabərdir. X üstə gəlinsin 2. Tənliyinin köklərinin cəmini tapın. Birinci biz bunu vurub aşmalıyıq. X-i x-ə vuranda x kvadratı üstə gəl 4x üstə gəl 2x üstə gəlinsin 8 bərabərdir. X üstə gəlinsin 2-yə. Buradan x kvadratını yazdım. 4x 2x 6x etdi mi? Burada da çıxılsın 1x 5x-ə bərabər oldu. Hamısını keçirirəm bu tərəfə. 8 2-də çıxanda 8-dən də 2 çıxanda nə etdi? Üstəgəl 6 bərabərdir 0. İndi x 1 üstəgəl x 2 bərabərdir mənfi 5. x 1 vurulsun x 2 bərabərdir 6. 25-də bizdən nəyi soruşur? Kökləri cəmini. Kökləri cəminə də aldıq mənfi 5. Mənfi 5 hansı variantdadır? D variantındadır. 26-cı suala baxaq. Aha, bu da eyni qaydadır. Yazmıram. 27-ci sualı yazaq. 27-ci sual belədir. P parametrinin hansı qiymətində x kvadratı çıxılsın 11x çıxılsın 3p. Üstə gəlsin 4 bərabərdir 0. Tənliyinin kökləri qarşılıqlı tərs ədədlərdir. Biz bilirik ki, qarşılıqlı tərs ədədlərin hasili 1-ə bərabər olmalıdır. Qarşılıqlı tərs ədədlərin hasili 1-ə bərabər olmalıdır. Yəni, ədədləri vuranda cavab 1 olmalıdır. Dedik ki, cəm həmişə x-in yanında durandır. Hasil isə burada ayrı sərbəst qalandır. İndi deməli, qarşılıqlı tərs ədədlərdən söhbət gedirsə, biz hasil olan tərəfdən istifadə edirik. Mənfi 3p üstəgəl 4 bərabərdir. Qarşılıqlı tərs ədədlərin hasili nəyə bərabər oldu? 1-ə bərabər oldu. Mənfi 3p də bərabərdir. 1 çıxılsın 4. Mənfi 3p də bərabərdir. Mənfi 3. P də bərabərdir. Müsbət 1-ə. 27-də düzgün variant 1'dir. Bakın hansı variantdadır? Y variantındadır. 27. Bakın Y variantı müsbət 1. 28. sual da 27 ilə eyni qaydadır. Ona görə gəlin 29. suala baxaq.
29. sualımız belədir. Köçləri köç altında 12 və mənfi köç altında 3 olan çevrilmiş kvadrat tənliyi göstərin. Deməli, birinci biz bunu sadələşdirib kvadrat tənlik qurasıyıq, sonra baxasıyıq görək burada hansıdır. Bunu biraz da biz sadələşdirə bilərik. Məsələn, x1 bərabərdir, köç altında 12-dir. Bunu 4 vurulsun 3 kimi yaza bilərim. 4-dən də 2 köç altında 3 çıxarmı? X2 isə mənfi köç altında 3-ə bərabərdir. Düzdür. İndi biz buradan şərtə görə x1 ilə x2-nin cəmi, x1 ilə x2-nin hasili şərtinə görə tənliyimizi tapa bilərik. Baxaq, x1 vurulsun, x2 bərabərdir. X1-in yerində nə dayanıb? 2 kök altında 3 vurulsun, mənfi kök altında 3. O da bərabərdir, mənfi 2, bu da 6, mənfi 6. X1 üstə gəlinsin, x2 bərabər, x1-in yerində nə dayanıb? 2 kökdə 3. Üstə gəlinsin olanda bu da mənfi oldu, çıxılsın. Bərabərdir, kök altında 3. Tənliyi qururuq. X kvadratı, kökdə 3 aldıq, düzdür. Bura biz kök altında 3 aldıq, amma müsbət aldıq. Cəmi hansı həddir? Ortada həddir. Kök altında 3, 2, çıxılsın 6, bərabərdir 0. Axtararaq görün, bu hansı variantdadır. Bu 29-cu sualda D variantındadır. X kvadrata çıxılsın 3, 2, çıxılsın 6, bərabərdir 0. D variantı. Növbəti sualımız 30-cu sualdır. Sual belədir. X kvadratı üstə gəlinsin, PX çıxılsın 8 bərabər 0. Deyir ki, tənliyin bir kökü P. Deməli, X1 bərabərdir P. İkinci kökünü tapın. İkinci kökünü bilmirik. X2 bərabərdir suala. Sonra bizə qayıdıb deyir ki, P böyükdür 0-dan. P-nin 0-dan böyük olması, yəni müsbət olması deməkdir. Gəlin buranı baxaq. X1 üstə gəlinsin, X2 bərabərdir mənfi P əks işarı ilə. X1 vurulsun, X2 bərabərdir mənfi 8-ə. Düzdür. İndi bizə X1-i verifdir. X1-ə nə verifdir? P verifdir. X2-ni isə bilmirik. Gəlin buradan qoyaq, yerinə yazaq. X1-in yerinə P üstə gəlinsin. X2 bərabərdir mənfi P. X2 bərabərdir. Mənfi P bu da tərəf üçün, y bu da mənfi P. 2 mənfi P edirmi? Deməli, bizim X2-miz mənfi 2P. X1-imiz isə P-yə bərabər oldu. Sonra burada belə bir şey görsətmişik. X1 vurulsun, X2, mənfi 8. Bunların qiymətlərini yerinə yazaq. X1-in yerinə P vurulsun. X2-nin yerinə nə yazaq? Mənfi 2P. Bərabərdir nəyə? Mənfi 8-ə. Mənfi 2P-nin kvadratı bərabərdir mənfi 8. P kvadratı bərabərdir 4. P də bərabərdir müsbət mənfi 2-yə. Bizə şərtdə verifdir ki, uşaqlar, P-nin qiyməti 0-dan böyükdür, yəni müsbətdir. P-nin qiyməti oldu müsbət 2. Ancaq bizdə burada P-nin qiymətini soruşmur. Tənliyin ikinci kökünü soruşur. İkinci kökü də x2 bərabərdir. Mənfi 2 p idi. Düzdür. Buradan da mənfi 2 vurulsun 2-yə. P-yə 2 aldıq axı. O da mənfi 4-ə. Deməli, 30-cu sualda düzgün variantımız A variantıdır. Mənfi 4. Deməli, 31 də eyni qayda olduğuna görə yazmıram. 32-ci suala baxaq. Sualımız belədir. X kvadratı çıxılsın
6 ikiz üstte gəlinsin çü bərabərdir 0 olarsa tənliyinin köçlərinin fərqi 8-ə bərabərdir. Deməli birinci biz buradan x1 üstə gəlsin x2 bərabərdir 6. x1 çıxılsın x2 bərabərdir 8 olduğunu bilirik. Bunları tərəf-tərəfə toplasaq x2-lər gedər. Bizə qalar 2x1 bərabərdir 14-ə. x1 də bərabərdir 7-yə. x1-ə aldıq 7. x2-ni tapmaq üçün burada gətirib yerinə yazarıq. x1-in yerinə 7 üstə gəlinsin. x2 bərabər 6-yə. x2 də bərabərdir 6-dan da 7 çıxanda mənfi 1. Deməli x2-yi aldıq mənfi 1. x1-i aldıq 7. Bizdən nəyi soruşur? Q-nü soruşur. Q nəyə bərabərdir? x1 vurulsun x2-yə. 1-i mənfi 1-dir. 1-i isə 7-dir. Nəyə bərabər olasıdır? Q mənfi 7-yə. Deməli bu da oldu 32-ci sualımızda. Düzgün variantımız Y variantıdır. Mənfi 7. 33-cü suala baxın. Bu da eyni qaydadır. 34-cü sualı yazaq. Sual 34. Sual belədir. Köçləri x kvadratı üstə gəlinsin 12 üstə gəlinsin 9 bərabərdir 0. Tənliyinin köçlərinin tərsi olan tənlik hansıdır? Tənliyinin köçlərinin tərsi dedikdə uşaqlar bunu necə yazırıq? Baxın bu tənlik adi halda belədir. Ax kvadratı üstə gəlsin, bx üstə gəlsin, c bərabərdir 0. Düzdür. Bunun tərsi dedikdə burada c keçir x kvadratının qarşısına. A keçir c-nin yerinə. A ilə c yerlərini dəyişirlər. Bunun tərsini yazsam belə yazıram. Cx kvadratı üstə gəlsin Bx üstə gəlsin A bərabərdir 0-a. Təşrir edirəm. Tərsi dedikdə x kvadratın qarşısında həmişə A olmurmu? Sərbəst hədd C-yə bərabər deyilmi? C ilə A-nın yerini dəyişdirirəm. C keçir x kvadratının qarşısına. A keçir C-nin yerinə. İndi burada C-nin yerində nə dayanır? 9. Bunda olur nə? 9x kvadratı üstə gəlinsin. Bx neçədirsə olduğu kimi qalır. Üstə gəlinsin. A-nın yerində burada yazılmayıbsə nədir? 1-dir. Bərabərdir 0. 9x kvadratı üstə gəlinsin. 12 üstə gəl 1. Düzgün variantımız 34-də C variantıdır. Bu da sadə sual idi. Deməli, 34 ilə 35 eyni qayda olduğuna görə 36-cı misalı yazıram. 36-cı misalımız belədir. X kvadratı üstə gəlinsin 3x, üstə gəlinsin k kvadratı, çıxılsın 7k, üstə gəlinsin 12, bərabərdir 0-a. Deməli, tənliyinin köçlərinin hasilini 0-a çevirən k parametrinin qiymətləri cəmini tapın. Köçlərin, deməli, köçlərinin hasilini 0-a çevirən deyəndə biz bildik ki, köçlərinin cəmi həmişə x-in yanında duran ifadədir. Hasili isə burada sərbəst qalan ifadədir. Köçlərinin hasilini 0-a çevirən qiymət dedikdə, baxın uşaqlar, elə bunu götürüb 0 yazırıq. K kvadratı çıxılsın 7K üstə gəlsin 12 bərabərdir 0-a. İndi bizə buradan deyir ki, köçlərinin hasilini 0-a çevirən qiymətində K parametrinin qiymətlərini cəmini tapın. Aha, indi qiymətlərini cəmini tapın deyir. X1 üstə gəlsin X2 bərabərdir 7-yə. 36-da düzgün cavabımız B variantıdır. 37 də eyni qaydadır uşaqlar. 38-ci suala baxaq. Deyir ki, A parametrinin hansı qiymətində 38. A parametrinin hansı qiymətində 4x kvadratı çıxılsın 7x üstə gəlinsin A bərabərdir 0. Tənliyinin köçləri x1 üstə gəlinsin 4x2
bərabərdir 1 şərtini ödəyə. Birinci, biz bu tənliyi, baxın, bu tənliyi çevrilmiş kvadrat tənlik halına salmalıyıq. Salmaq üçün verilmiş misalların hər birini 4-ə bölməliyik. Düzdür, çünki burada qarşıda A olmamalıdır. 4-ə böləndə burada edilən x kvadratı çıxılsın. 4-də 7, bula 4-ə bölürük. Üstə gəlinsin, A bölünsün, 4 bərabərdir 0-a. Buradan x1 üstə gəlinsin, x2 bərabərdir nə edir? 4-də 7-yə. X1 vurulsun, x2 nə edir? 4-də A. Düzdür, belə etdi bizim misalımız. İndi buradan diqqətlə baxsaq, baxın uşaqlar. Deməli, bizə verifdi x1 üstə gəlsin 4x2 bərabərdir 1. Bu bizim özümüz üçün yazdığımız tənlikdə köklərinin cəmi və hasilidir. Düzdür. Bizə amma verifdi x1 plus 4x 4x2 bərabərdir 1. Biz özümüz köklərinin cəminə nə aldıq? X1 üstə gəlsin x2 bərabərdir 4-də 7. Belə bir ifadə aldıq. Bunları tərəf-tərəfə çıxsaq, bizə buradan qalar 3x2 bərabərdir. Birdən də 4-də 7-ni çıxanda mənfi 4-də 3. X2-ni də tapsam, mənfi 4-də 3 bölünsün 3. O da edilən mənfi 4-də 3 vurulsun 3-də 1. Bunlar da İxtisar olar, mənfi 4-də 1-ə. Deməli, x 2-mizə aldıq, mənfi 4-də 1. Bu bizim x 2-mizin qiymətidir. Bunu x 2-nin qiymətini getirib burada yerinə yazıb, x 1-in qiymətini tapa bilərik. Aha, x 2-nin yerinə bax, yazıram buranı. x 1, x 1. Burada çıxma olduğuna görə bu da çıxma olur, düzdür. 4-də 1 bərabərdir 4-də 7-yə. X 1-də bərabərdir 4-də 7. Üstə gəlinsin, çıxmalında toplam oldu 4-də 1. O da bərabərdir 4-də 8. Bərabərdir neçəyə? 2-yə. Deməli, X 1-imiz bərabər oldu 2. X 2-imiz nəyə bərabər olubdu? X 2-imiz mənfi 4-də 1-ə bərabər olubdu. Bizdə bura baxsaq, Q-müz nəyə bərabərdir? A bölünsün, 4-də bərabərdir. Düzdür, x1 vurulsun, x2-miz A bölünsün, 4-də bərabərdir. İndi yazıram. A bölünsün, 4 bərabərdir. X1 vurulsun, x2-yə. A bölünsün, 4-də bərabərdir. X1-ə nə almışıq? X1-miz hanı? 2 vurulsun. X2-yə nə almışıq? Mənfi 4-də 1 almışıq. Buradan A bölünsün 4 bərabərdir. Mənfi 2-də 1. Düzdür. Bunu da belə vursa, mənfi 2A bərabərdir 4. A da bərabərdir mənfi 2-yə. A-yı aldıq mənfi 2. 38-ci sualda düzgün variantımız A variantıdır. Bizdən də elə A-nın qiymətini soruşurdu. Bu bizim 38-ci sualımızdır. 39-cu suala baxım, eynidir mi? Xeyr, eyni deyil. Ona görə 39-cu sualı da yazıram. 39. Deməli, sual belədir. X1 və X2 ədədləri üçün 2x kvadratı üstə gəlinsin, 3x çıxılsın, 6 bərabərdir 0. Tənliyinin kökləri olduğunu bilərək. 2x1 çıxılsın, 3. 2x2 çıxılsın, 3. İfadəsinin digər qiymətini tapın. Birinci, biz bunu çevrilmiş kvadrat tənliyə salmaq üçün bunları 2-yə bölməliyik. X kvadratı üstə gəlsə 3-ü 2-yə böləndə 1,5x
çıxılsın. 6-nı da 2-yə böləndə 3 bərabərdir 0-a. Buradan tənliyin köklərinin cəmini və hasilini göstərim. x1 üstəgəl x2 mənfi 1,5-ə bərabər deyilmi? x1 vurulsun x2 mənfi 3-ə bərabər deyilmi? Buna bərabərdir. Aha, indi buradan mən bu verilmiş misalı vurub açırım. Vurub açıb sadələşdirəndən sonra aldığım qiymətləri yerinə yazıram. Elə buradanca vurum açım uşaqlar. 2x1-i 2x2-yə vuranda nə edir? 4x1 x2. Sonra çıxılsın. 2x1-i 3-ə vuranda 6x1. Mənfi 3-ü vuranda mənfi 6x2. Mənfi 3-ü mənfi 3-ə vuranda üstə gəlinsin 9. Bərabərdir. Bura diqqətlə baxsaq. 4x1 vurulsun x2-ni olduğu kimi yazıda bilərəm. x1, x2-nin qiymətini də elə orada tez yerinə qoya da bilərəm. Yerinə yazım. 4 vurulsun x1 vurulsun x2-nin yerinə nə almışıq? Mənfi 3 almışıq. Yazım bura mənfi 3. Düzdür. Çıxılsın. Buradan 6-nı ortaq vuruq çıxardım. 6-nı çıxardanda x1 üstə gəlsin x2 edir. Üstə gəlinsin 9 bərabərdir. 4-ü mənfi 3-ə vuranda mənfi 12 çıxılsın. 6 vurulsun. x1 üstə gəlsin x2-nin yerində neçə idi? Mənfi 1,5. 6 vurulsun mənfi 1,5. Bax, mənfi 1,5. Heç nə dəyişik etmirik. Nə verilibdir? Yeri yerinə yazırıq. Bərabərdir. Mənfi 12. 2 mənfini bir-birinə vuranda müsbətə çevrilirmi? Bu da elədir. 9. Üstə gəlinsin. 9. 9 ilə 9-u topladım. 18. 18-dən də 12-ni çıxdım. 6. Deməli, 39-cu suala aldıq. 6. Bu hansı variantdadır? C variantındadır. 40-cı suala baxaq. Sual 40. 40-cı sualımız belədir. X kvadratı üstə gəlinsin. 2 vurulsun. M çıxılsın. 2. Vurulsun. 2. Üstə gəlinsin. 7M. Bərabərdir 0. Tənliyinin köklərinin ədədi ortası 6-ya bərabərdir. Tənliyinin köklərinin ədədi ortası nədir? Ədədi orta tənliyinin köklərinin cəminin, məsələn, burada kvadrat olduğuna görə, deməli, 2 dənədir, sayına bölünməsidir. Onda yazırıq, x1 üstə gəlsin, x2 bölünsün, 2 bərabərdir 6-ya. x1 üstə gəlsin, x2 bərabər oldu neçəyə? 12-yə. Düzdür. 12-yə bərabər oldu. Burada tənliyin köklərinin cəmi. Əks işarə ilə bu ifadəyə bərabər. Çünki köklərinin cəmi həmişə nəyin yanında olandır? X-in yanında durandır. X1 plus X2-nin yanına bax. Yerinə mən bu ifadəni yazıram. X1 üstə gəlsin. X2 bərabərdir. Mənfi, çünki əks işarə ilədir. Vurulsun. M çıxılsın 2, bərabərdir neçəyə? 12-yə. Bunu sadələşdirirəm. Yəni, vurub açıram. Mənfi 2, M üstə gəlinsin 4, bərabərdir 12-yə. Mənfi 2, M bərabərdir 12-dən 4 çıxıram 8, M də bərabərdir mənfi 4-də. 40-cı sualda M-ə aldıq 4. Bu da hansı variantdadır? Mənfi 4A variantındadır. 41-ci suala baxaq görək eyni qaydamı. 41-ci sualda 40 ilə eyni qaydamı yox. Bu fərqlidir. Kublar cəmindən söhbət gedir. Ona görə 41-i yazıram. Deyir ki, x kvadratı çıxılsın 6x üstə gəlsin s bərabərdir 0.
Tənliyinin köklərinin kublar cəmi 160-yə bərabərdir. Aha, biz buradan kublar cəmi düsturundan istifadə edərək misalımızı həll edə bilərik. X1-in kubu üstə gəlsin, X2-nin kubu bərabərdir 162-yə. Bunu kublar cəminə görə açırıq. X1 üstə gəlsin, X2. X1-in kvadratı çıxılsın, X1 vurulsun, X2 üstə gəlsin, X2-nin kvadratı. Bu bizim düsturumuzdur. Bərabərdir nəyə? 162-yə. Bu misala baxsaq, x1 üstə gəl x2 nəyə bərabərdir? 6-ya. x1 vurulsun, x2 nəyə bərabərdir? S-yə. Deməli, bax misalımıza, x1 üstə gəl x2 6-ya. x1 vurulsun, x2 isə s-yə bərabərdir. İndi burada x1 üstə gəlsin, x2-nin yerinə 6-nı yazıram. Vurulsun. Biz burada nə qarım? X1-in kvadratı ilə X2-nin kvadratını biraz yan-yana yazım. X1 vurulsun, X2-ni də 1 yazım. Bərabərdir 162-yə. Bunu mən müxtəsər vurma düsturu kimi aça bilərəm. Bunun açılışı belə idi. X1 üstə gəlsin, X2-nin mürtəzə kvadratı çıxılsın. 2, x1 vurulsun, x2-yə. Niyə? Çünki bunu açsam, üstə gəlsin, 2, x1, x2 olası da bu ikisi islah edib, bu ifadəni versin deyə. Çıxılsın, x1 vurulsun, x2 isə özünün yerindəki qiymətdir. Bərabərdir 162-yə. 6 vurulsun, x1 plus x2-nin yerindən içədi 6. 6-nın kvadratı 36. Burada da 3x1, 2 ilə 1, mənfi 3x1, x2 etmir mi? Bu da x1, x2 ilə neçədir? S-dir. Onda bu çıxılsın, 3s etmir mi? Bərabərdir 162-yə. Burada hər tərəfi 6-ya bölsəm, 6-ya bölsəm, 36 çıxılsın, 3s bərabərdir. Nə edir 6-ya böləndə? 27-yə. Mənfi 3S bərabərdir. 27-dən də 36-nı çıxıram. Mənfi 3S bərabərdir. Mənfi 9-a. S də bərabərdir 3-ə. Deməli, 3 bizim Y variantımız uyğun gəldi. Bu bizim 41-ci sualımız idi. 42-ci suala baxın. 42-ci sualda 41 ilə eyni tipli misalda buna aid etmişik. 43-cü sualımız ancaq fərqli uşaqlar. Gəlin 43-cü sualımızı edək. Deməli 43-cü sualımız belədir. X kvadratı üstə gəlinsin, 2 çıxılsın, A çıxılsın, A kvadratı vurulsun, 2 çıxılsın, A'nın kvadratı. Deməli, x kvadratı üstə gəlinsin, 2 çıxılsın, A çıxılsın, A kvadratı vurulsun, 2 çıxılsın, A bərabər 0. Tənliyinin kökləri cəmi 0-a bərabər edən A parametrin qiymətlərinin cəmini tapın. Deməli, tənliyin köklərinin cəmi dedikdə, cəm hissə həmişə harada durur dedim, x-in yanında durur. Bizə bunlar lazım deyil, bu hissə. X1 üstə gəlinsin, X2 bərabərdir, mənfi 2 çıxılsın, A çıxılsın, A kvadratına bərabərdir. Düzdür, bizdə buna bərabərdir. İndi buranı sadələşdirək. Mənfi 2 üstə gəlinsin, A üstə gəlinsin, mənfiyə görə mürtəzəni açırıq, A kvadrat bərabər 0. Burada A kvadratını qabaqdan yazaq uşaqlar. Çıxır, baxa, burada A'nın işarəsi olduğu kimi, hər birin işarəsi olduğu kimi yazılır. Sadəcə A kvadratını qarşıdan yazdıq birinci. Köklərinin cəmini deyil, X1 üstə gəlinsin, X2 bərabərdir, A'nın qarşısında nə durubdur? 1 durubdur. Bu da mənfi 1. 43-cü sualda biz aldıq mənfi 1. Bu da oldu B variantı.
44-cü sual yenə eyni qaydadır. 45-ci suala baxaq. Fərqlidirmi? Aha, fərqlidir. 45-ci sualı yazaq. Sual 45. X kvadratı çıxılsın 5x üstə gəlsin 6 bərabərdir 0. Tənliyinin köklərinin kubları cəmini tapın. Aha, kubları cəmini soruşur bizdən. Yenə biz uşaqlar x1 üstə gəlsin x2 bərabərdir 5. x1 vurulsun x2 bərabərdir 6 şərtini yazaq. Burada qalsın. Kubları cəminə görə açaq. x1'in kubu üstə gəlsin x2'nin kubu bərabərdir a kubu üstə gəlsin b kubunun açılışıdır. x1 üstə gəlsin x2 düzdür. x1'in kvadratı çıxılsın x1 vurulsun x2 üstə gəlsin x2'nin kvadratına. Aha. Burada baxın uşaqlar, yenə x1 plus x2'nin yerinə 5'i yaza bilərik misalımız çox uzanmasın deyə. x1'in kvadratı üstə gəlinsin x2'nin kvadratına 1 yazırıq. Çıxılsın x1 vurulsun x2'ni də 1 yaza bilərik. 5 vurulsun, buranı yenə müxtəsər vurma düsturu kimi x1 üstə gəlsin x2'nin kvadratı çıxılsın 2, x1 vurulsun x2 yazarıq. Yazarıq, çıxılsın buranın özünün də x1 vurulsun x2'si var. Bərabərdir 5 vurulsun x1 üstə gəlsin x2. x1 üstə gəlsin x2'nin yerinə nə veribdir? 5 veribdir. 5'in kvadratı düzdür. Çıxılsın. Bu da 2, bu da 1. Nə edir? 1. -3 x1 vurulsun x2-yə. Bərabərdir. 5 vurulsun. 5'in kvadratı nə edir? 25. Çıxılsın. 3 vurulsun. x1, x2 nəyə bərabərdir? 6'ya bərabərdir. O da bərabərdir. 5 vurulsun. 25 çıxılsın 18'ə. Aha, 5 vurulsun 7, o da bərabərdir 35'ə. Bu da bizim 45-ci sualımız idi. Düzgün variantımız B variantıdır. 46-cı sualda bunu ilə eyni qaydadır. 47-ci suala baxın, fərqlidirsə yazaq. Aha, 47-ci sualımız fərqli sualdır. 47-ci sualı yazaq. Sual belədir. Kökləri x kvadratı üstə gəlinsin 2x çıxılsın 3 bərabərdir 0. Tənliyinin köklərinin kvadratları olan çevrilmiş kvadrat tənliyi tərtib edin. Aha, tərtib edin. Tərtib edək. Deməli x1 üstə gəlinsin x2 nəyə bərabərdir? -2-yə. x1 vurulsun x2 nəyə bərabərdir? -3-ə. Düzdür. Bax indi buradan biz x1 üstə gəlsin x2-ni də yazdıq. x1 vurulsun x2-ni də hasilini tapdıq. Aha, indi biz buradan tənliyin köklərini tapmalıyıq. x1 nəyə bərabərdir? x2 nəyə bərabərdir? Hansı ədədləri vuranda -3 edir? Biz bilirik ki, -3 biri isə olsun 1 vuranda -3, aha -3-ü 1-ə vuranda -3 etdi. İndi deyir ki, bu köklərinin kvadratları x1-in kvadratı deyəndə, yəni -3-ün kvadratı nəzərdə tutulur. Bu nəyə bərabərdir? 9-a. x2-də 1-in kvadratı. Bu da nəyə bərabərdir? 1-ə. İndi x1-lə x2-nin cəmini, x1-lə x2-nin hasilini tapırıq. x1 vurulsun x2 bərabərdir. x1-ə nə almışam? 9. x2-yə nə almışam? 1. 9-u 1-ə vurdum. 9. Deməli, çünün yerində 9 durubdur. x1 üstə gəlsin x2. x1-in yerinə nə almışam? 9. x2-nin yerinə nə almışam? 1 bərabərdir 10. Cəmin yerində isə 10 dayanıbdır. İndi tənliyi qururam.
x kvadratı. Burada 10'dursa biz bileceğiz bu çıxılsın 10 olacaktı. 12 üstte gelinsin. Çünkü de yerinde 9 beraberdir. 0. 47. sualda hansı uygun cevabı? X kvadratı çıxılsın 12 üstte cevap 9 beraber 0. A variantı uygun cevabı. 48. suala baxım görüm 47 ile eyni qayda mı? 49. suala baxaq. Bu fərqlidir. Sual 49. Misal belədir. 7x'in kvadratı çıxılsın 13x üstü gəlsin m kvadratı çıxılsın 3m çıxılsın 11 bərabər 0. Demek 7x kvadratı çıxılsın 13x üstü gəl m kvadratı çıxılsın 3m çıxılsın 11 bərabərdir 0. Ne deyir? Tənliyinin köklərinin yalnız biri 0'a beraber eden m parametrinin kıymetlerinin cemini tapın. Demeli, burada tənliyin köklərinin biri 0'a beraber olarsa, köklərinin biri 0'a beraber olarsa, hasil həmişe 0'a beraberdir. Cemi ise 0'dan fərqlidir. Burada bizden 0'a çevrildiyse, biz elbette ki, bu ifadəni götürürük. Hasil sıfıra bərabərdir. Tənliyin köklərindən biri sıfırdırsa, əlbəttə ki, məsələn, bir kök olsun 3, biri sıfır. Bu zaman hasil nəyə bərabərdir? Sıfıra bərabərdir. Ona görə biz hasil hissəsini götürürük. Yəni Q hissəsini. M kvadratı çıxılsın 3M, çıxılsın 11, bərabərdir 0. Olarsa, M parametrin qiymətləri cəmini. X1 üstte gelsin. X2 beraberdir 3'e. 49. sualda düzgün variantımız A variantıdır. 3. Çok sade. 50. sualda yine eynidir. 51. suala baxaq. 51. sualımız belədir. X kvadratı çıxılsın 4x üstə gəlsin p bərabərdir 0. Tənliyinin kökləri üçün x1'in kvadratı üstə gəlsin x2'nin kvadratı bərabərdir 10 olarsa p'ni tapın. P bərabərdir suala. Birinci biz burada x1'imizi, x2'imizin cəmini və hasilini tapaq. X1 üstü gəlsin, x2 bərabərdir 4, x1 vurulsun, x2 bərabərdir p. Bunu bura yazın. X1 bağ yazdım, burada heç nə etmədim. Misalın özünü verilmiş formasını yazdım. Sonra isə bunu müxtəsər vurma düsturuna görə yenə açıram. X1 üstü gəlsin, x2'nin mürtəzə kvadratı çıxılsın 2x1 vurulsun x2'yə bərabərdir 10'a. X1 plus x2'nin yerində nə dayanıb? 4. 4'ün nəyi? Kvadratı 16 çıxılsın 2 vurulsun x1 x2'nin yerində nə dayanıb? P bərabərdir 10'a. 16 çıxılsın 2p bərabərdir 10'a. Mənfi 2p bərabərdir 10 çıxılsın 16. Mənfi 2p bərabərdir mənfi 6. P bərabərdir 3'ə. P'yə biz aldıq 3. Aha, baxaq görə bizdən P'ni soruşur. Bəli, P'ni soruşur. P'yə də almışıq 3. Bu da olacaq hansı variantı? A variantı. P'nin qiymətini soruşdu bizdən. 51 A variantı. 52-ci suala baxım. O da eyni qaydadır uşaqlar. 53-cü sualımız fərqlidir. Gəlin 53-cü sualı yazaq. Aha, sual belədir. X kvadratı çıxılsın 8x üstü gəlinsin 15 bərabərdir 0. Tənliyinin kökləri x1 və x2 olarsa x1 bölünsün x2
Üstəcəlinsin, x2 bölünsün, x1 ifadəsinin qiymətini tapın. Yenə buradan x1 üstəcəlinsin, x2 bərabərdir 8, x1 vurulsun, x2 bərabərdir 15 olduğunu qeyd edək. Buranı sadələşdirək. x2 vurulsun, x1. Aha, bu bizim ortaq məxrəcimiz. Bura böləndə nə qalır? x2 vurulsun, x1-i böləndə bizə qalacaqdır. x1-in kvadratı üstə gəlinsin. Burada isə x2-nin kvadratı bərabərdir. Bunu biraz da sadələşdirim. Yenə müxtəsər vurma düsturu kimi yazın. x1 üstə gəlinsin, x2-nin kvadratı. Çıxılsın 2, x1 vurulsun, x2-yə. Məxrəcdə isə x2 vurulsun, x1-i olduğu kimi yazın. Verilənləri yeri yerinə yazıram. 8, 8-in kvadratı nə edir? 64. Çıxılsın 2 vurulsun, 15 nə edir? 30. Məxrəcdə x2 vurulsun, x1 nədir? 15-dir. Bərabərdir. 60-dən 30 çıxanda nə edir? 34 bölünsün 15. O da bərabərdir 2,15-də 4. 53-cü sualda 2,15-də 4. Bu da bizim C variantımızdır. Deməli 55-ci sualımız belədir. Sual 55. 3 vurulsun, 2 çıxılsın, 2-nin mərtəzə kvadratı bərabərdir 2 vurulsun, 2 çıxılsın, 1-in mərtəzə kvadratı çıxılsın 2. Deməli 3 vurulsun, 2 çıxılsın, 2-nin mərtəzə kvadratı 2 vurulsun, 2 çıxılsın, 1-in mərtəzə kvadratı çıxılsın 2. Tənliyinin kökləri hasilini tapın. Birinci biz buranı müxtəsər vurma düsturuna görə açırıq, sonra 3-ə 2-yə vurub açıb sadələşdiririk. 3 vurulsun, mürtəzən açım x kvadratı çıxılsın 4, x üstəcəlsin 4 bərabərdir. 2 vurulsun, x kvadratı çıxılsın 2, x üstəcəlsin 1 çıxılsın 2. Vurum açım. 3x kvadratı çıxılsın 12x üstə gəlinsin 12-yə. Bərabər 2-ni vurum açım. 2x kvadratı çıxılsın 4x üstə gəlinsin 2 çıxılsın 2. Buranı sadələşdirim. 2 ilə 2 burada islah oldular. 3x kvadratını yazıram. 2x kvadratı burada müsbətdir. Çeçirirəm bu tərəfə. Mənfi 2x kvadratı. 12x-i yazdım. Üstəcə 12. 4x burada mənfidir. Gətirirəm bura. Müsbət 4x. Bərabərdir 0. 3x kvadratından da 2x kvadratını çıxanda bizə qalır 2x kvadratı. Sonra 12x, 4x. Burada nə qalır? 8x üstə gəlinsin 12 bərabərdir 0. Bizə deyir ki, tənliyin köklərinin hasilini tapın. x1 vurulsun, x2 bərabərdir 12. 55-də düzgün variantımız B variantıdır. 56-cı suala baxım. 56 da yenə eyni qaydadır. Yazmıram. Növbəti sualımız 57-ci sualdır. 57-ci sualımız belədir. 2x kvadratı çıxılsın, 5x çıxılsın, 4 bərabərdir 0. Tənliyinin kökləri x1 və x2 olarsa, x1, x2-nin kubu, x1-in kubu. x2 ifadəsinin qiymətini tapın. Birinci biz uşaqlar bunu çevrilmiş kvadrat tənlik halına salmalıyıq. Çevrilmiş kvadrat tənlik halına salmaq üçün 2-yə bölməliyik.
Bölende edir bura x kvadratı. Çıxılsın iç tam onda 5 ikiz. Çıxılsın 4'ü de bölende. Hamısını içiye böldük düzdü. Bərabər 0. Biz bildik ki, karşındaki A'nı bulunan her birine bölməliyik. İndi buradan x1 üstə gəl x2 bərabərdir. 2 tam onda 5. x1 vurulsun x2 bərabərdir mənfi 2'ye. Bu bizə lazım olasıdır. İndi buradan biz ortak vuruq çıxardaq. Neyi ortak vuruq çıxarda bilərik? X1, 2, 2'nin. Çıxardan da nə qaldı? X, 2'nin kvadratı üstə gəlinsin. X, 1'in kvadratı bərabərdir. X, 1 vurulsun X, 2'nin yerinə. Nə verifdir? Mənfi 2. Mənfi 2'ni yazdım. Vurulsun. Yine bunu müxtəsər vurma düsturuna görə açım. X2 üstə gəlsin. X1'in mörtəzə kvadratı çıxılsın. 2 X1 vurulsun. X2 bərabərdir. Mənfi 2 vurulsun. X2 üstə gəlsin. X1'in yerində nə dayanıb? 2 tam onda 5. 2 tam onda 5'in kvadratı çıxılsın. 2 vurulsun. X1, X2 neye bərabərdir? Mənfi 2'ye. Aha, bərabərdir. Mənfi 2 vurulsun. 2 tam onda 5. 2 tam onda 5, məsələn 25'in baxa bilərik. 6 tam %25. Mənfi 2'ni mənfi 2'ye vuranda üstə gəlinsin 4. Bərabərdir. Mənfi 2 vurulsun. Nedir? 10 tam 25. Onu da vuranda edəsidir. 5, 0, 2, 4, 5. 20 tam onda 5. Deməli, bizdə oldu nə? 20 tam onda 5. Mənfisini də yazım qarşısına. Mənfi 20 tam onda 5. 57-ci suala aldıq. Mənfi 20 tam onda 5. Düzgün variantımız C variantıdır. Bu bizim 57-ci sualımız idi. 58-ci suala baxaq. Eynimi. Bu da eyni qayda olduğuna görə yazmıram. 59-cu sualı yazaq. X1 ve X2 için ikiz kvadratı üstə gəl 14 ikiz üstə gəlinsin P. Bərabərdir 0. Kvadrat tənliyinin çökləri X1'in kvadratı X2. X1'in X2'nin kvadratı burada. Bam düz yazdım. X1'in kvadratı vurulsun X2. Üstə gəlsin X1 vurulsun X2'nin kvadratı bərabərdir 42. Olarsa bizdən P'ni soruşur. P bərabərdir suala. Uşaqlar biz buradan yenə X1'i, X2'nin cəmini və hasilini göstərək. X1 üstə gəlsin X2 bərabərdir mənfi 14. X1 vurulsun X2 bərabərdir P'yə. Bunu yazaq. Buradan ortaq vuruq çıxardaq. X1 ilə X2-ni ortaq vuruq çıxardaq. X1 vurulsun X2. Çıxardanda burada nə qalar? X1 üstə gəlsin X2-yə bərabərdir 42. X1 ilə X2-ni yerinə nə yazım? P vurulsun. X1 plus X2 yerine ne yazım? Mənfi 14. Bərabərdir 42. Mənfi 14. P bərabərdir 42. P de bərabərdir. Mənfi 3. Yəni 42'ni 14'ə böldüm. P'yi aldım. Mənfi 3. 59'da mənfi 3. B variantındadır. Onlar da elə bizdən P'nin qiymətini soruşurdu. 60-cı suala baxım. Aha, bu fərqli sualdır. Bunu da yenə yazıram.
60. Sual belədir. X kvadratı üstə gəlsin 6x üstə gəlsin p bərabərdir 0. Kvadrat tənliyinin kökləridir. 2 bölünsün x1 üstə gəlsin 2 bölünsün x2 bərabərdir 36. Olarsa p-ni tapın. Buranı birinci sadələşdirək. Sadələşdirək. Aha, ortaq məxrəc x1 ilə x2-ni tapaq. Böləndə nə qalıb? 2, 2, 2, üstə gəlsin. 2, 2, 1 bərabərdir 36-ya. Məxrəcdəki x1 vurulsun, x2-ni yazaq. Surətdən 2-ni ortaq vuruq götürək. x2 üstə gəlsin. x1 bərabərdir 36-ya. Buradan 2-yə bölüm. 2-yə böləndə burada qalır. x2 üstə gəlsin. x1 məxrəcdə x1 vurulsun. x2 bərabərdir 36-nı da 2-yə böləndə nə edir? 10. 8. Aha, belə bir ifadə olundu. İndi verilənlərini yerinə yazaq. Baxın, x1 üstə gəl x2 mənfi 6 deyilmi? x1 vurulsun x2 p-yə bərabərdir. Bu verilənlərini gətirib yerinə yazırıq. x1 üçün yerinə mənfi 6 vurulmasının yerinə isə p-ni qoyun. Bərabərdir 18-ə. Aha, buranı hesablayın. Tənasib kimi vurun. Aha, 18 P bərabərdir mənfi 6-ya. P də bərabərdir 6/18-ə. O da bərabərdir mənfi 3/1. Bu da hansı oldu? Y variantı. 60-cı sualda 3/1 Y variant düzgün yazmışıq. 61-ə baxın. O da eyni qaydadır. 60-cı sualı yazaq. 60-cı sualımız belədir. N parametrinin hansı qiymətində x kvadratı üstə gəl 7x üstə gəlsin, m kvadratı çıxılsın, 3 bərabər 0. Tənliyinin kökləri qarşılıqlı tərs ədədlərdir. Aha, biz demişdik ki, tənliyinin köklərinin qarşılıqlı tərs ədədlər olduğunu bilmək üçün biz hasil hissəsinə baxırıq. Qarşılıqlı tərs ədədlərin hasili 1-ə bərabərdir. Bura edir, m kvadratı çıxılsın, 3 bərabərdir 1. Niyə? Çünki qarşılıqlı tərs ədədlərin hasili 1-ə bərabərdir. M kvadratı bərabərdir 1 üstə gəl 3. M kvadratı bərabərdir 4-ə. M də bərabərdir müsbət mənfi 2-yə. 62-də müsbət mənfi 2 B variantındadır. Çünki qarşılıqlı tərs ədədlər deyilsə, deməli, söhbət onların hasilindən gedir. Hasil deyəndə də biz bu hissəni götürürük. Cəmdirsə amma 7-nin yanında olan yerə götürürük. Deməli 64-cü suala baxaq. 64-cü sualımız belədir. M parametrinin hansı qiymətində x kvadratı üstə gəlinsin, m kvadratı çıxılsın, 2m vurulsun, 2 çıxılsın, 7 bərabərdir 0. Kvadrat tənliyinin kökləri əks ədədlərdir. Kökləri əks ədədlərdir dedikdə biz cəmini sıfıra bərabər edirik. Niyə? Çünki əks ədədlərin cəmi sıfıra bərabərdir. Qarşılıqlı tərs ədədlər deyəndə hasili sıfıra bərabər edirik. Əks ədədlər deyəndə isə cəmi sıfıra bərabər edirik. Çünki bilirik ki, əks ədədlərin cəmi sıfıra bərabərdir. Ona görə burada cəm hissə haradır? Bu hissə cəm hissəyə bərabərdir. Ancaq mənfi olduğuna görə mənfi p-yə görə yazırıq. Mənfi m kvadratı çıxılsın 2m bərabərdir 0-a. Açıram mənfi m kvadratı üstə gəl 2m bərabərdir 0-a. Aha, buradan m-i ortaq vuruq çıxardım.
Drahan dolsun deyə uşaqlar bunu mənfiyə vurun, mənfidən azad edim. M ortaq vuruq çıxartmadan. Bu 2M bərabər 0 edərmi? M-i də çıxardanda M çıxılsın 2 bərabərdir 0-a. M bərabərdir 0-a. M çıxılsın 2 bərabərdir 0-a. M də bərabərdir 2-yə. 1 oldu, M bərabərdir 2. 1 də oldu, M bərabərdir 0. 64-cü sualımızda düzgün variant A variantıdır 0 və 2. 65-ci sualımızda eyni qaydadır. 66-cı sualımıza baxaq. Sual belədir. X kvadratı çıxılsın 7x üstə gəlsin 1 bərabər 0. Birinci burdan bir köklərinin cəmini və hasilini yazaq. 7x 1 vurulsun x 2 bərabərdir 1-ə. Bunu yazaq. Sonra bizə nə verifdir? Belə bir şey verifdir. Kök altında x 1 üstə gəlsin kök altında x 2 ifadəsinin qiymətini hesablayın. Mən sizə demişdim ki, əgər burada kökün dərəcəsi ikinci dərəcədən olduğundan biz həmən misal ikinci dərəcədən qüvvətə yüksəldirik. Üçüncü dərəcədən olsaydı, üçüncü dərəcədən yüksəldərdik. Bunu müxtəsər vurma düsturu kimi ikinci dərəcədən qüvvətə yüksəldə yazaq. Deməli, kökdə x 1-in kvadratından nə çıxar? X 1. Çünki x 1 var, x 1 üstə gəlinsin. X için x 1'i x 2'ye vurup bir de 2 misli. 2 x 1 vurulsun x 2'ye. Düzdüm. Üstə gəlinsin. X 2'nin kvadratından nə çıxar? X 2 çıxar. Bərabərdir. Burada x 1 üstə gəl x 2-ni yan yana yazaq. Üstə gəlinsin 2 vurulsun. X 1 vurulsun x 2-ni də 1 yazaq. Heç nə dəyişdirmirik. Bərabərdir. X 1 üstə gəl x 2. Yəni bura yazmışıq. Baxın. X 1 üstə gəlinsin x 2-nin yerinə nə yazmışıq? 7. Bu ifadənin yerinə yazıram 7. Üstə gəlinsin. 2 vurulsun. X 1 vurulsun x 2-yə nə almışıq? 1. Onsuz ki, kökdə birdən də elə 1 çıxar. Bərabərdir. Kök altında 9. 9-dan da bizə kökdə nə çıxar? 3. Deməli, 66-da hansı variantdır? Y variantıdır. 3. Aha, 67-yə baxın. Bu da eyni qayda olduğuna görə yazmıram uşaqlar. 68-ci misalımız fərqlidir. 68-ci suala baxaq. Aha, misal belədir. X kvadratı üstə gəlinsin, 5x çıxılsın, 3 bərabərdir 0. Tənliyinin kökləri x1 və x2-dir. Yenə tənliyin köklərinin cəmini və hasilini göstərim. Mənfi 5, x1 vurulsun, x2 bərabərdir, mənfi 3. Bunu göstərim. Sonra bizə nə deyir? Deyir ki, x1 böyükdür x2-dən. Aha, x1-imiz x2-dən böyükdür. Deməli, x1-imiz müsbət ədəddir, x2-imiz mənfi ədəddir. Sonra bizə belə bir şərt verifdir. Modulda x1, məxrəcdə x2 üstə gəlinsin. Modulda, yox, burada çıxılsın da ortada. Modulda x2, aha, məxrəcdə isə x1. Belə bir misal verir. İfadəsinin qiymətini tapın. Biz modulun şərtinə görə bu misalı açırıq. X1 müsbətdirsə, onda bu olduğu kimi çıxır. Dediyim ki, burada x1 müsbət, x2 mənfidir. X2-ni də yazdım. Bu çıxılsındır, düzdür. X2-yə də biz dedik ki, x2 mənfidir. Mənfi olsa, mənfi çıxartdım, mənfi x2. Bu da mənfi. Müsbətə çevrildi mi? X2 bölünsün, x 1-ə. Bərabərdir. Bunları sadələşdirək. X2 vurulsun, x 1. Buna böləndə nə qalır? X1-in
kvadratı üstə gəlinsin, x içinin kvadratına bərabərdir. Yenə surəti müxtəsər vurma düsturu kimi açıram. X1 üstə gəlinsin, x içinin mürtəzə kvadratı çıxılsın. 2x1 vurulsun x2-yə. Məxrəcdə x isə x2 vurulsun x1 olduğu kimi qalır. İndi verilənləri yerinə qoyub yazıram. X1 üstə gəlsin, x2 yerinin içərdir, mənfi 5-dir. Vurulsunun yerində neçədir? Mənfi 3-dür. Deməli, x1 üstə gəlsin, x2-nin yerində mənfi 5-dir. Bura yazıram. Mənfi 5-in kvadratı. Düzdür. Çıxılsın. X1 vurulsun, x2-nin yerinə isə 2 vurulsun, mənfi 3-dür. Aha. Sonra məxrəcdə x1 vurulsun x2-dir. Bunun da yerinə yenə mənfi 3-ü yazıram. Bərabərdir. Mənfi 5-in kvadratı 25. Mənfi 2-ni mənfi 3-ə vuranda müsbət 6. Məxrəcdə isə mənfi 3. 25-dən 6-nı üst toplayıram. Nədir? 31. Məxrəcdə isə mənfi 3. Baxın, cavabımızı belə saxlayıblar uşaqlar. Mənfini də kəsir qarşısına verim. 3-də 31 düzgün olmayan kəsirdir. 68-də mənfi 3-də 31 düzgün variant A variantıdır. 69-da 68-lə eyni qaydadır. 70-ci misala baxaq. 70-ci misal belədir. P parametrinin hansı qiymətində misal 70. P parametrinin hansı qiymətində 3x kvadratı çıxılsın, P kvadratı çıxılsın 9, vurulsun 2, üstə gəlsin, P çıxılsın 3, bərabərdir 0. Tənliyinin kökləri 0-dan fərqli əds ədədlərdir. Aha, tənliyinin kökləri 0-dan fərqli əds ədədlərdir. Yeni əds ədədlərdən söhbət gedirsə, bu zaman tənliyinin kökləri 0-a bərabər olasıdır. Tənliyinin köklərinin hasili və cəmi 0-a bərabər olasıdır. Hasili isə 0-dan fərqli olasıdır. Çünki əds ədədlərin cəmi 0-a bərabərdir. Bu mənfi düzdür. Ax, bilirik ki, köklərinin cəmi burada müsbətlə bunun əksinə götürülənir. 9 bərabərdir 0-a. Bu isə köklərinin hasili 0-dan fərqli götürülənir. Buranın hər ikisini həll edirik. P kvadratı bərabərdir 9, P də bərabərdir müsbət mənfi 3-ə. Yəni P bərabərdir 3, P bərabərdir mənfi 3. Bu da P də fərqlidir 3-dən. Düzdür. İndi baxın, hər ikisində P burada 3-dür. Burada P 3-dən fərqlidir. P 3-dən fərqli ilə P 3-ə bərabər olanı götürə bilmərəm. Mən nəyi götürə bilərəm? P bərabərdir mənfi 3-ü. 70-də mənfi 3 Y variantındadır. Niyə müsbət 3-ü götürmədim? Çünki burada 3 fərqlidir. Eyni deyil. 71-ci sualımıza baxaq. 71-ci sualımız belədir. X kvadratı çıxılsın 4-2 üstə gəlsin S bərabər 0. Tənliyinin köklərindən biri. Deməli, x1 bərabərdir. 2 üstə gəlsin, kök altında 5-dir. Aha, deyir ki, tənliyin köklərindən biri budur. S-ni tapın. Aha, bizdən S-ni soruşur. S bərabərdir suala. Tənliyinin o biri kök, baxa, köklərinin cəminə görə yazıb, o biri kökünü asanlıqla tapa bilərik. X1 üstə gəlsin, X2 bərabərdir 4-ə, X1 vurulsun, X2 bərabərdir S-yə. İndi bizdən buradan X1-i verifdir. X1-in yerinə nə verifdir bizə buradan? 2 üstə gəlsin, kökdə 5. Düzdür. Bunun yerinə yazaraq biz o biri köküdə tapa bilərik. Aha, baxın, burada yerinə yazıram. 2 üstə gəlsin, kök altında 5. Aha,
gəlinsin. X 2 bərabərdir 4-ə. X 2 də bərabərdir 4 çıxılsın. 2 bax bu da keçir o tərəfə. Çıxılsın 5-ə. Bərabərdir 4-dən 2-nin çıxanı nə idi? 2 çıxılsın kökdə 5-ə. Deməli bizim x 2-miz 2 çıxılsın kökdə 5. X 1-imiz 2 üstə gəlsin kökdə 5. Deməli bunlar bir-birinin qoşmasına bərabərdir. İndi bizdən C-ni soruşur. C nədir? Köklərin hasili. Deməli bunu buna vurasıyıq. Vura. X1 vurulsun X2. 2 üstə gəl kök altında 5. Vurulsun 2 üstə gəlsin. İndi birində də çıxma. Kök altında 5-ə. Bərabərdir. Bunu vurum açım. İçini 2-yə vurdum. 4 çıxılsın. Kökdə 5 kökdə 5-ə vuranda kökdə 25 bundan da 5. O da bərabərdir mənfi 1. Deməli C-yə oldu. C bərabərdir mənfi 1. 71-ci sualda mənfi 1 Y variantındadır. Deməli 70-ci sual fərqlidir. Yazaq. 72. X kvadratı üstə gəlinsin P2 üstə gəlinsin Q bərabərdir 0. Tənliyinin kökləri x1 və x2-dirsə, x1 fərqlidir 0-dan, x2 fərqlidir 0-dan. 1 bölünsün x1 və 1 bölünsün x2. Ədədləri aşağıdakı tənliklərdən hansının kökləri olar? Aha, uşaqlar, bizə əvvəlki sualda demişdi ki, tərsi, tərsini sözlə demişdi. Ancaq isə tərsinin sözlə demək görsədifdir. X1-in tərsi 1 bölünsün x deyilmi? X2-nin tərsi 1 bölünsün x2 deyilmi? Biz də sizə demişdik ki, tərsi deyəndə, yəni Q ilə və yaxud da C ilə A yerini dəyişir. Düzdür, belə göstərmişdim. AX kvadratı üstə gəlinsin, BX üstə gəlinsin C-nin tərsi dedikdə, CX kvadratı üstə gəl, BX üstə gəlsin, A olur. Burada bunlar yerini dəyişir. İndi burada Q veribdir. Q də C-nin yerini, deməli Q cələsidir X kvadratının qarşısına. Burada A-nın yerində nə durubdur? 1 durubdur. 1 də cələsidir bunun yerinə. Deməli, yazaq indi elə. Bax, Q gəlir A-nın yerinə. Q x kvadratı üstə gəl P x üstə gəl A-nın yerində nə dayanıbdır? 1. Tərs deyəndə belə və salam Q x kvadratı üstə gəl P x üstə gəlsin 1. Düzgün variantımız B variantıdır. 70-ci sualda. 73-cü suala baxım görün bu necə sualdır. 73 fərqli olduğuna görə 73-cü sualı yazıram. Sual belədir. X-in kvadratı üstə gəlinsin, A üstə gəlinsin, 1, X üstə gəlinsin, 3, A. Çıxılsın, 7, bərabərdir 0. Tənliyinin köklərinin kvadratları cəmi ən kiçik neçə olar? X1 üst x1-in kvadratı kvadratlar cəmi deyil. X2-nin kvadratı ən kiçik açıq ən kiçik qiyməti neçə olar? Bunu biz kvadratların düsturuna görə yenə açarıq. Aha. Açmamışdan öncə uşaqlar burada P-ni tapaq, bir də Q-nü tapaq. P x1 plus x2-dir. X1 üstə gəlinsin x2 bərabərdir. Mənfi A üstə gəlinsin 1. Yəni x-in qabağında duran. X1 vurulsun x2 bərabərdir bu ifadə. 3A çıxılsın 7. Bu bizim misalımızdır. İndi bunu biz müxtəsər vurma düsturuna görə yenə açırıq. X1-in kvadratı üstə gəlinsin x2-nin kvadratına. Bərabərdir. X1 üstə gəl x2. Sonra çıxılsın
çi vurulsun. X1, ikiz, içiye. Şimdi bunları getirip yerlerine yazırıq. Bərabərdir. X1 üstə gəlsin X2. Nə verifdir? Mənfi A üstə gəlsin 1. Düzdür. Bunu biraz da sadələşdirsəm. Mənfi A çıxılsın 1 edər. Düzdür. Mürtəzəni açdı. Mənfi A çıxılsın. X1 üstə gəlsin X2. Bunu yazıram. Mənfi A çıxılsın 1-in mürtəzə kvadratı. Çıxılsın 2 vurulsun. X1, X2-nin yerinə nə yazıram? 3A çıxılsın. 3A çıxılsın 7-yə. Aha. Buranı indi uşaqlar açıram. Mənfi A-nın kvadratı A kvadratı. Üstə gəlinsin. 2A. Üstə gəlinsin 1. Çıxılsın. 2-ni 3-ə vurdum. 6A. Üstə gəlinsin 14. Bərabərdir. Biraz da sadələşdirim. A kvadratı çıxılsın 4A üstə gəlinsin 15. Bizə ən kiçik, ən böyük qiyməti dediyinə görə, ən kiçik qiyməti deyəndə biz deyirdik ki, ən kiçik qiymət deyəndə burada necə tapırdıq? Bu misalda buranı belə götürürdük. Deyirdi ki, bax, bu A yazırdıq A. Çıxılsın. Bu çıxılmasına görə deyirdik ki, bu nəsə çıxmanın açılışıdır. Düzdür. Sonra baxırdıq. Birincini ikinciyə vurma hasilinin iki misliydi. Hansı ədədi ikiyə vuranda dörd edərdi? Əlbəttə ki, bilirdik ikini. Bunu keçən dərsim ifadə ən böyük qiymətinin tapılmasında göstərmişdim. Və yaxud da belə də edə bilərsiniz. 15-i parçalı edə bilərsiniz. Amma bu daha rahatdır. Bax, təkrar deyirəm. A-nı yazdım. Bu nəyə saçılışı? Na tamamdır. 4A. Birinci, ikinciyə vurma hasilinin iki misli. Birincisi A-dır. Düzdür. 2A. Birinci, ikinciyə vurma. 2A etdi mi? Amma bu 4-dür. 2-ni neçəyə vurub 4 alıblar? Deməli, ikinci həddimiz də 2-dir. Düzdür. 2-nin mürtəzə kvadratı. 2-nin kvadratı nə edir? 4 edir. 15-dən də 4 çıxanda nə qalır? 11. İndi biz burada ən kiçik qiymətini tapmaq üçün biz bilirik ki, bu mürtəzəni 0-a bərabər edirik. A çıxılsın 2 bərabərdir 0-a. A da bərabərdir 2-yə. A-nın qiymətini deyirsə, A 2 qiymətində bərabərdir. 73. Baxım nə deyir? Aha, kvadrat üçün ən kiçik qiymət olar. 73-də düzgün variant A variantıdır. 74-də, baxım, eyni qaydadır mı? Aha. Uşaqlar, 74-də ötməyə yazmışıq, amma ötməyə yenə. X kvadratı çıxılsın 11x, çıxılsın 2p, üstə gəlsin 5, bərabər 0. Tənliyinin çözdəri qarşılıqlı tərs ədədlərdir. Qarşılıqlı tərs ədədlər dedikdə biz bilirik ki, hasil tərəf neçəyə bərabər olmalıdır? 1-ə bərabər olmalıdır. Mənfi 2p üstə gəl 5 bərabərdir 1-ə. Çünki qarşılıqlı tərs ədədlərin hasili 1-ə bərabərdir. Mənfi 2p bərabərdir 1 çıxılsın 5. Bax, 5 o tərəfə keçirdim. Mənfi 2p bərabərdir mənfi 4. P bərabərdir müsbət 2-yə. P-nin 2 qiymətində. Aha. Deməli, bu açıq sual idi. Bunun variantı yoxdur. 75-ci suala baxım. 75 tənciz qarşılıqdır. Yenə 1-ə bərabər eləyirik bu hissəsini, yəni hasil hissəsini 76-ya baxaq. 76-cı sualımız belədir. X üstü 3M çıxılsın 4, çıxılsın 11, x üstə gəlsin 3M bərabərdir 0. Kvadrat tənliyinin kökləri hasilini tapın. Kökləri hasilini tapmaq üçün uşaqlar, biz bilirik ki, köklər hasil nəyə bərabərdir? X1 vurulsun, X2 bərabərdir, 3, M-ə bərabərdir. Ancaq bu kvadrat tənlik olduğuna görə, X-in üstündəki verilmiş ifadəni 2-yə bərabər etməliyik. Çünki kvadrat tənlikdir. Q
Kub olsaydı 3'e beraber ederdik. 3m çıxılsın 4 beraberdir 2'ye. 3m m'i tapmaq üçün belə edirik. 2 üstəgəl 4. 3m beraberdir 6. M de beraberdir 2'ye. Deməli m'in neçə qiymətində? 2 qiymətində. O da beraberdir. 3 vurulsun 2. O da beraberdir 6. Bu çözlərin hasili 6'ya, M ise 2'ye beraberdir. Baxaq görək bizdən nəyi soruşur 76'da. Çözlərin hasilini soruşduğuna görə biz 6'nı götürürük. 77. suala baxaq. 77. sualımız belədir. X kvadratı x kvadrat üstəgəlsin b2 üstəgəl 2 çıxılsın 3b bərabərdir 0. Tənliyinin çoxları hasili çoxları cəminin 2 misinə bərabərdir. B-ni tapın. Deməli çoxlarının hasili yazırım çoxlarının hasili x1 vurulsun x2 bərabərdir çoxları cəminin çoxlarının cəmi nədir? X1 üstü gəlsin. X2'nin 2 misline. 2 misil nədir? Vurma. Düzdür. İndi biz buradan hasil hissəsini tapırıq. X1 vurulsun. X2 bərabərdir nəyə? 2 çıxılsın. 3 B-yə. Düzdür. O da bərabərdir. Aha. Baxın yazdıq. Hasil yerinə nə yazdıq? X1 vurulsun X2, 2 çıxılsın 3B. Hasili dedik. 2 vurulsun köklərinin cəminin 2 misinə bərabərdir. Köklərinin cəmi nəyə bərabərdir? B-yə. Bu da mənfi B-dir. Düzdür. Bunu indi hesablayaq. 2 çıxılsın 3B. Bərabərdir. 2 vurulsun mənfi B. Mənfi 2B edərmi? 2 çıxılsın 3B, üstə gəlsin 2B, bərabərdir 0'a. 2 çıxılsın B, bərabərdir 0. Mənfi B bərabərdir mənfi 2. B də bərabərdir 2'yə. Deməli 77'də B-yə nə aldıq? 2 aldıq. 78-ci suala baxın. Bu da eyni bunun kimidir. 79-cu sualı yazaq. 79. Sual belədir. Ax kvadratı çıxılsın 4x üstə gəlsin m bərabərdir 0. Tənliyində x1 bərabərdir a-yə. x2 bərabərdir m-ə. A böyükdür 0-dan. M fərqlidir 0-dan. Olarsa m bərabərdir suala. Buradan yenə çözlərin cəmi və hasili şərtinə görə tapmadan öncə biz bunların hər birini ayrı-ayrılıqda a-ya bölək. Çünki qarşıda a olmamalıdır. A-ya böləndə burada qaldı x kvadratı. Çıxılsın 4 bölünsün a 2 üstə gəlsin m bölünsün a. Bərabər 0'a. X1 üstəcən X2 mənfi yox, müsbət olur. Çünki birinci ət işarı ilə X1 vurulsun X2 bərabərdir. M bölünsün A'ya oldu. İndi burada çətirib X1'in X2'nin qiymətlərini yerinə yazaq. X1'in yerine yazıram A. Vurulsun. X2'nin yerine yazıram M. Bərabərdir. M bölünsün A'ya. Buradan M'ler ixtisar olur. Bizə nə qaldı? A bərabərdir. 1 bölünsün A'ya. Bunu hesablasam A kvadratı bərabərdir. 1 olur. A da bərabərdir. Müsbət mənfi 1. Ancaq bizə A sıfırdan böyükdür şərtini verdiyinə görə biz A'ya müsbət 1'i götürürük. A'ya müsbət 1'i götürdük. X1 A'ya bərabər deyildi mi?
Deməli, x1 1-ə bərabərdir. Düzdür, çünki x1 a-ya bərabər idi. A-ya da biz 1 verdik. İndi bir buradan cəmi olan yerindən hesablayırıq. x1-in yerinə yazıram 1. Üstə gəlinsin. X 2 nəyə bərabərdir? M bərabərdir. 4 bölünsün. A-nın yerinə nə almışam? 1 almışam. Də 4-ü 1-ə bölün 4 idi. 1 üstə gəlsin. M bərabərdir 4-ə. M də bərabərdir. 4 çıxılsın 1. O da bərabərdir 3-ə. 79-a da aldıq 3. Bu da açıq sualdır. 3 alındı. 80 nömrəli misalı yazaq. Deməli, misal belədir. X kvadratı üstə gəlinsin. 7 ikiz üstə gəlinsin 2 bərabərdir 0. Tənliyinin köçlərinin kvadratları cəmi. Aha, deməli x1-in kvadratı üstə gəlinsin x2-nin kvadratı bərabərdir 25. Olarsa 2-nü tapın. 2 bərabərdir suala. Birinci yenə biz buradan x1 üstə gəlinsin x2 bərabərdir mənfi 7. X1 vurulsun, X2 bərabər 2 olduğunu yadımızda saxlayaq. Bunu yenə açaq. X1 üstə gəlsin, X2-nin kvadratı çıxılsın, 2X1 vurulsun, X2-yə. O da bərabərdir 25. X1 üstə gəl, X2-nin yerinə nə yazıram? 7, mənfi 7-nin kvadratı 49. Çıxılsın, 2 vurulsun, x1, x2-nin yerinə nə yazıram? 2 yazıram. Bərabərdir 25. 49 çıxılsın, 2, 2 bərabərdir 25. 2, 2 də bərabərdir. 49-dan 25 çıxan nədir? 24. 2 də bərabərdir 12-yə. Bizdən də nəyi soruşurdu? 2-ni soruşurdu. Elə 2-yə də aldıq 12. Bu bizim 80-ci sualımız idi. 81 də eyni qaydada yazmıram. 82-ci suala baxaq. 82-ci sualımız belədir. Köçləri x1 və x2 olan x kvadratı çıxılsın px üstə gəlinsin 49 bərabərdir 0. Tənliyində kök altında x1 üstə gəlinsin kök altında x2 bərabərdir 8 olarsa p bərabərdir suala tapın. Birinci yenə buradan köklərin cəmini hasilini yazaq. X1 üstə gəl x2 bərabərdir p. X1 vurulsun x2 bərabərdir 49-a. Bunu yenə kvadratı olduğuna görə kvadratlara görə müxtəsər vurma düsturu ilə açaq. X1 üstə gəlsin kök altında x2-nin mərtəzə kvadratı bərabərdir. Eyni zamanda hər tərəf eyni kvadrata yüksətmək lazımdır. Bunu kuba yüksəldirsə, bunu da kuba yüksətməliydik. Aha, bunu açaq. Birincinin kvadratı ilə x1 üstə gəlinsin. İkincinin kvadratı x2 yan-yana düşündüyü belə yazdım. Birincini ikinciyə vurma hasilinin 2 misli. Bərabərdir 64-ə. Aha, x1 üstə gəlinsin, x2 nəyə bərabərdir? P-yə. Üstə gəlinsin. 2 vurulsun, x1 vurulsun, x2 nəyə bərabərdir? 49-a. 49-dan da kök birbaşa çıxardım mı, yoxsa yazım mı hələ ki? 49 bərabərdir 64-ə. P üstə gəlinsin. 49-dan 7 çıxdı mı? 7-ni 2-yə vurdum, 14 bərabərdir 64. P də bərabərdir 64 çıxılsın, 14. P də bərabərdir 50. 82-də deməli biz aldıq nə? 50. Bu da açıq sual idi. 83-cü sualı yazaq. X kvadratı üstə gəlinsin, PX üstə gəlinsin, 10 bərabərdir 0. Tənliyinin köçlərinin fərqi 2 olarsa,
p kvadratını tapın. Yine biz buradan x1 üstecelesin x içini yazın. X1 x içi beraberdir mənfi p'ye. Düzdür. Bize sonra qayıdıb ne deyir? Köçlərinin fərqi isə köçlərinin fərqi 2'ye beraberdir. X1 çıxılsın x2 isə beraberdir 2'ye. Bunu belə yazın. P kvadratını deyir tapın. P kvadratı nədir? Burada x1 üstə gəlsin x2'dir. Düzdür. Ona görə x1 üstə gəlsin x2'nin mürtəzə kvadratının açılışıdır. Bunu da biz x1 üstə gəlsin x2'nin mürtəzə kvadratını açanda burada baxırıq. Bizə çıxılsınla veribdirsə bunu biz çıxması ilə yaza bilərik. Bura çıxma yazırıqsa bura üstə gəlsin qoyasıyıq. Bura üstə gəl qoyanda bura çıxma qoyasıyıq. Bunu yazanda belə yazırıq. Çünki burada çıxması veribdir. X1 çıxılsın. X2'nin mürtəzə kvadratı. Mürtəzə kvadratında 4x1 x2 olur. Amma x kvadratı olanda 2x1 x2 olur. Onda bak bura çıxma yazdın mı? Bura üstə gəlsin 4x1 x2'ye. Çünki açanda 2 qalsın deyə. Bunu açası olsa normal halda belə edir. X1'in kvadratı üstə gəlsin 2. X1 x2 üstə gəlsin x2'nin kvadratına. Aha, bunu açanda belə olur. Ancaq bunu açanda x1'in kvadratı çıxılsın 2 x1 x2 aha üstə gəlinsin x2'nin kvadratı üstə gəlinsin 4 x1 x2 edirmi? Bunu toplayanda qayıdıb buranı verirmi? Aha ona görə bunu belə yazdıq. Yəni heç bir dəyişiklik yoxdur. Sadəcə yerinə qoya bilək deyib bunu belə yazmışam. Bərabərdir. İndi verilənləri hamısını öz yerinə yazaq. X1 çıxılsın X2 neçədir? 2. Düzdür. Burada X1 çıxılsın X2. 2-nin nə idi? Kvadratı. 4. Üstə gəlsin. 4 vurulsun. X1 vurulsun X2. X1 vurulsun X2-ni burada göstərməmişik. X1 vurulsun X2 neçəyə bərabərdir? 10-a bərabərdir. Vurulsun 10. Bərabərdir 4 üstə gəlinsin 40. O da bərabərdir 44-ə. 83-cü sual idi. 44. Bu da açıq sualdır. 84-cü suala baxın. Bu da eyni qaydadır. 85-ci sualı yazaq. Deməli sual belədir. X kvadratı çıxılsın P2 üstə gəlinsin 14 bərabərdir 0. Olarsa X1 vurulsun X2'nin kvadratı bərabərdir 28-ə. X1'in kvadratı çıxılsın X2'nin kvadratı bərabərdir sualı. Bunu bizə belə verifdir. İndi biz buradan yenə x1 üstə gəlinsin x2 bərabərdir p. x1 vurulsun x2 bərabərdir 14-ü yazaq. Düzdür. Buradan biz köməkliklə x1 x2-ni tapa bilərik. Baxın yazıram. x1 vurulsun x2-nin kvadratı nə deməkdir? 2 dənə x2 deməkdir. Bərabərdir 28-ə. X1 vurulsun X2 neçəyə bərabərdir? 14-ə. Yazıram. 14 vurulsun X2 bərabərdir 28-ə. X2 də bərabərdir 28 bölünsün 14-ə. X2-yə nə alırıq onda? X2-yə 2 aldım. X2-yə 2 aldıq. İndi buradan X1 bax buradan x1 vurulsun. X2'nin yerine ne yazdım? 2 beraberdir 14. X1 de beraberdir 14 bölünsün 2. X1 de beraberdir 7. Deməli x1'imiz 7. X2'miz isə 2 oldu. Kvadratları fərqini tapın deyir. X1'in yerine
7 yazası yəni bu x 1-in kvadratı çıxılsa x 2-nin kvadratı. X 1-in yerinə 7. 7-nin kvadratı 49 çıxılsın. X 2-nin yerinə nə yazasam 2. 2-nin kvadratı nə edir? Bu da edir 45. Bu da oldu bizim 85-ci sualımız. 45. 86-ya baxım. Bu da eyni qaydada yazmıram. 87-ci sualı yazaq. Sual 87. Deməli belədir. A parametrinin hansı qiymətində tənliyin çöklərinin kvadratları cəmi ən kiçik qiymət alar? Aha, misalı çöçürüm. Birinci x kvadratı çıxılsın. A çıxılsın 2, vurulsun x, çıxılsın A, çıxılsın 1, bərabərdir 0. Türkçənin kvadratları cəmi. Köçlərinin deməli kvadratları cəmini soruşur bizdən. X1-in kvadratı, üstə gəlinsin, X2-nin kvadratla bərabərdir suala. Birinci biz buradan cəmini və hasilini tapaq. X1 üstə gəlinsin, X2 bərabərdir. A çıxılsın 2-yə. X1 vurulsun, X2 bərabərdir. Mənfi A, bax burada mənfi A deyilmi? Mənfi A çıxılsın 1. Axı vurmada dəyişdirmirik. Necə var? Olduğu kimi yazmaq lazımdır. Aha, indi bizə kvadratlarını soruşduğuna görə bunu müxtəsər vurma düsturu kimi yenə açırıq. Yazıram. Deməli, qarşısından da yaza bilərik. Elə buradan yazım. X1 üstə gəlinsin. X2-nin kvadratı çıxılsın 2. X1 vurulsun X2-yə. O da bərabərdir. Yenə X1-in də qiymətini yerlərinə yazıb, cəmini və hasilini yerinə yazıb, misalımızı həll edəsiyə. Bax, bura X1 üstə gəlinsin. X2-nin yerini nə yazasıyam? A çıxılsın 2-nin mürtəzə kvadratı çıxılsın 2 vurulsun x1 vurulsun x için yerini nə yazasam mənfi a çıxılsın 1 bərabərdir. Buranı hesablayaq. Birincinin kvadratı a kvadratı çıxılsın 4 a üstə gəl 4 düzdür üstə gəlinsin 2 a düzdür. Mənfi, mənfi. Üstə gəl 2. Bərabərdir. A kvadratına oxşar yoxdur. Mənfi 4A, mənfi 2A. Mənfi 2A. Biri müsbət, biri mənfi, mənfi 2A. 4 bu da etdi. 2 ne etdi? 6. Bərabərdir 0A. İndi bizdən nəyi soruşur? Deyir ki, 87-də bura kimi həll etdik. Ən kiçik qiymətini tapın. Yenə o ən kiçik, ən böyük qiymətinin tapılma qaydasına görə demişdik ki, A 0-dan böyükdürsə bunun ən kiçik qiyməti var, 0-dan kiçikdirsə ən böyük qiyməti var. Bunun ən kiçik qiyməti olduğuna görə, yəni burada A 0-dan böyükdür, ən kiçik qiyməti olduğuna görə bunu yenə tapırıq. Baxırıq. Bax, birincisi A-dır. Düzdür. İkincisini bilmirəm neçədir. İkincisini bilmirəm neçədir. Bunu bilmək üçün deyirəm ki, birincini ikinciyə vurma hasilini 2 misli. Hansı ədədi 2-yə vuran 2-dir? Deməli, 1-i mürtəzə kvadratı. Düzdür. Bax, bunu açsam belə A kvadratı çıxılsın 2A üstə gəlinsin 2 olar. Düzdür. Burada neçədir biz? 6-dır. Düzdür. Burada indi baxın burada 1 edər. 1. 1-in kvadratı 1-dir. Burada 6-dır. Bu 6-dan 1-i götürəndə nə qaldı bura? 5 qalır. Düzdür. Onda bizim bura misalımız olar. Üstə gəlinsin 5. Ya və yaxud da ki, bu 6-nı belə də edə bilərsiniz. Bunu belə parçalaya bilmirsinizsə, A kvadratını yazırsınız. Çıxılsın, 2A yazsınız. 6-nı 6-ya yaxın 2 ədədin cəmi şəklində. A 5 üstə gəlinsin 1. Bax, buradan A kvadratı
çıxılsın 2A, üstə gəlsin 1-i 1 yazırsınız, üstə gəlsin 5-i 1 yazırsınız. Buradan da A çıxılsın 1-i mürtəzə kvadratı, üstə gəlsin 5 edir. Bizdən nəyi soruşur? A'nın qiymətini soruşur. Buradan bu ən kiçik qiymətini bilmək üçün biz bilirik ki, bu ifadə sıfıra bərabər olmalıdır. A da bərabərdir 1-ə. Deməli, 87-ci sualda A bərabərdir 1. Deməli, uşaqlar, qalan misallarımız 89-90 bunlar etdiyimiz misallardandır. Deməli, verilmiş misalları həll edəsiniz. Həll edəndən sonra hansı variantda uyğun gəlirsə, həmin variantları qarşısına yazırsınız. Məsələn, 89-da birincini həll edirsiniz, ikincini. Sonra baxın, birinciyə nə uyğun gəldi? D sıfırdan böyükdürmü? D sıfırdan kiçikdirmü? Belə uyğunluqları qeyd edirsiniz. Vaxtınızı ayırdığı vaxtınıza görə hər birinizə təşəkkür edirəm. Yenə yazarkən hər hansı işarə səhviniz olubdursa, üzrlü sayın. Videomuzu bəyəndinizsə kanala abunə olun və öz fikirlərinizi yazın. Çünki sizin fikirləriniz mənim üçün çox dəyərlidir. Sağ olun, özünüzə yaxşı baxın.